Novruz bayramıyla əlaqədar elan edilən qeyri-iş günlərindən maksimum yararlanması üçün məktəblilər yenidən ölkəmizi tanıyaq layihəsinə cəlb ediliblər. Tur aksiyaya qoşulan gəncə məktəbləri ölkənin şimal-qərb regionuna, həmin regiondan olanlar isə aranlı şagirdlərlə birgə nizami yurduna səfər ediblər. Gəncənin müxtəlif orta məktəblərindən olan 40 şagird qarşıdakı 3 gün ərzində Şəki, Zaqatala və Qəbələ rayonlarının gəzməli, görməli və tarixi yerlərini ekskursiya edəcək. Bu, məktəblilərə bölgə ilə tanışlıq, əldə edilən məlumatların möhkəmləndirilməsi, həmçinin həmyaşlıları ilə əlaqələr qurmaq imkanı da yaradacaq. Zəfər tağının qarşısında təşkil edilən yola salma mərasimi zamanı məktəblilərə tur aksiyadan səmərəli yararlanmaq tövsiyə edilib. Biz 2016 Avropa Gənclər Paytaxtı olan Gəncədən ölkəmizin ən dilbər göçələrindən biri olan Zaqatala, Şəki və Qəbələ istiqamətində yola düşdük. Biz bu layihənin təşkil edilməsində, qurulmasında bütün əmək keçən şəxslərə, başda da cənab prezidentimiz İlham Əliyevə özləri minnətdarlıq və təşəkkürümü bildirirəm. Ölkəmiz Saniyax layihəsi çərçivəsində 3 gün ərzində Zaqatala, Qəbələ, Şəki zonasında olacaq. Oranın gözəlliklərlə ilə tanış olub, gəzməli görməli yerlərində şagirdlərlə birlikdə ekskursiyalar keçirəcəyik. Biz sevinirik ki, bu aksiyada iştirak edirik. Şimal-qərb və Aran regionlarından olan məktəblilər isə Gəncədə qonaqdır. Ucar, Kürdəmir, Saatlı, Sabirabad, Balakən, Zaqatala, Qax rayonlarından olan 280 məktəbli 3 gün müddətinə Gəncə və ətraf rayonların mədəni, tarixi və görməli yerləri ilə tanış olmaq imkanı əldə edib. Ölkəmizi tanıyaq layihəsi bizim çox xoşumuza gəlir. Burada iştirak etmək bizim üçün bir fəxrdir. Və buraya biz ilk dəfə gəlirik və buradakı maraqlı məlumatları da gedib dostlarımıza çatdıracağıq. Və bunun təşkilində əziyyət çəkən hər kəsə təşəkkürümüzü bildiririk. Mənim bu layihə haqqındakı fikirlərim çox müsbət istiqamətdədir. Çünki bu layihə Azərbaycanın gözəl quyuşəli, dilbər quyuşələrinə səfər edir və şagirdlərimizin həmin bölgələrin tarixi, memarlı qabdələri və başqa mühüm ünsürlərini öyrənməyə kömək edir. Və bu da öz şagirdlərimizin daha da mariflənməsində və biliklərini dərinləşdirilməsində kömək olur. Gəncə ilə tanışlıqdan sonra məktəblilər Şəmkir rayonuna yola düşəcəklər. Xəyalə Mürsəl, Elton Cabbarlı, Emin Məmmədzadə, Gəncə.